işten sıkılamıyorsa eve gitmek olmuyor. Astanovka yok, heç ne yok. Çok çetinliğiyle geçirir yolu biz. Elen maçını olur saxlayır, elen maçını olur saxlamır ve kalırız böyle biz. Qaradağ rayonu Salyan şosesi 22. kilometr adlanan ərazidə nə avtobus dayanacağı, nə də piyada keçidi var. Vətəndaşlar bildirir ki, hər gün həyatlarını təhlükəyə ataraq yüksək sürətlə işləyən maşınların arasıyla keçir və dayanacaq olmadığına görə kilometrlərlə piyada yol getməli olurlar. Qaz emalı zavodunun işçiləri biz işə gələndə, gedəndə çətinliklər çəkirik. 149 nömrəli bakubus avtobusu dayanacaq olmadığına görə saxlanır. Hər gün 3 kilometr yolu piyada gedirik, ya hərbi sistem ayaq adlanan yerdən minirik, ya da göy zavoda gedirik. Yerüstü Nəqliyyat Agentliyinə də şikayet eləmişik, deyir orada dayanacaq var. Bunlar haksız yerə şikayet edirlər, amma halbuki görürsünüz ki, dayanacaq da yoxdur. Burada heç olmasa ortada bir piyada keçidi olsa da, orada göstərici bir löyfə vurulsa hər halda. Bakubus maşrutu gələr saxlayar, cəmaat da istifadə edir, evinə, işindən çıxan evinə gedər rahat. Bəzi işçilər var ki, onlar vaxta uyğun gəlmədiyi üçün saat 8-də işdən çıxırlar və yaxud 4-5 işdən çıxanlar olur. Onlar məcburdurlar yolun digər istiqamətinə keçsinlər, ən azından gündə bir dəfə keçməyə məcburdurlar. 149 burada saxlamır, ixtiyarı yoxdur, dayanacaq olmayan yerlərdə saxlamır. Amma 195-dir, 164-dir, onlar da günün müxtəlif saatlarına qədər işləyirlər. Saat 6-dan sonra onlar burada tapmaq mümkün olmur. Mövcud problemlərin nə üçün aradan qaldırılmadığını və avtobusların vaxtından əvvəl reysdən çıxmaları ilə bağlı iddiaların doğru olub-olmadığını öyrənmək üçün Yerüstü Nəqliyyat Agentliyinə müraciət etdik. Qaz emalı zavodundan 200 metr aralıda avtobus dayanacaq məntəqəsi mövcuddur. Yolun əks istiqamətində dayanacaq məntəqəsinin yaradılması üçün yolda piyada keçidi olmalıdır. Sürətli yolda nizamlanmayan piyada keçidinin təşkili isə hərəkət iştirakçıları üçün təhlükəlidir. Buna görə də ərazidə müxtəlif səviyyəli, yəni yeraltı və yerüstü keçidinin təşkili üçün aidiyyatı quruma müraciət olmalıdır. Bundan sonra yolun əks istiqamətində dayanacaq məntəqəsinin yaradılması məsələsinə baxıla bilər. 149, 164 və 195 nömrəli marşrutların hərəsində 10 avtobus 15-20 dəqiqə hərəkət intervalı ilə fəaliyyət göstərir. Sürücülərin təyin olunmuş hərəkət cədvəlinə riayət etmələri tapşırılıb. Vətəndaşlar isə israrla quruma dəfələrlə müraciət etdiklərini bildirirlər. Kimin yalan, kimin yanan olduğunu demək çətindir. Ümid edirik ki, mövcud problem tezliklə nəzarətə götürüləcək.